ömrünü ilmələrə həsr edən qadınlar. Bölgələrimizdəki xalçaçı xanımlar Bakıda. Bayram ərəfəsində mükafatlandırılan xanımlardan maraqlı müsahibələr. Az sonra. Bax, elə xalçaçı rəssam xanımlardan danışacaq. Bu sənət əlbəttə ki, Azərbaycanda ta qədimdən var, bu ənənələr bu gün də yaşayır. Düzdür, xalçaçı rəssamlar arasında, bu sənətin daşıyıcıları arasında kişilər də var. Xüsusən də bu yaxınlarda biz maraqlı sürücü təqdim etdik. Cənubi Azərbaycandan bura təşrif buyurmuş və Xalça Muzeyində öz ustad dərsini keçən bir cənab haqqında, amma xanımlarımız öz istedadını, qabiliyyətini, zərifliyini, incəliyini bu sənətdə elə ötürürlər ki, baxdıqca insan baxmaq istəyir və bütün dünyada Azərbaycan xalaları məşhurdur. Bəli, və bu qədim sənət nümunə bugün ömrünü, gününü həsr edən Azərbaycan xanımlarından danışacaq dostlar. Azər Xalçanın çox gözəl bir təşəbbüsü olub, Tofiq. Azər Xalça Açıq Səhmdar Cəmiyyəti ölkənin müxtəlif bölgələrində, deməli 14 müəssisədə çalışan toxucu xanımları paytaxt Bakıya bir araya toplayıb. Bəli, və elə... Bayram yaşadım onlara. Bayram yaşadım onlara və onların da təəssüratlarını əməkdaşımız öyrənib izləyək. Ölmələrə həsr edən qadınlar, Qobu, Nardaran, Quba, Qusar, Xaçmaz, Ağdam, Horadiz və bir neçə digər bölgələrdəki 14 filialda çalışan xalçaçı xanımlar bugün Azər Xalçanın İçəri şəhərdə yerləşən satış sərgi salonuna toplaşdı. Məqsəd isə həm 8 Mart Beynəlxalq Qadınlar Gününü birlikdə qeyd etmək, həm də aralarında ilk dəfə paytaxta gələnləri Bakı ilə tanış etməkdir. Və biz hər bir emalatxanadan ən yaxşı toxucumuzu dəvət eləmişik və bir gün Bakıda belə bir gün keçiririk bizim toxucularımızla. Toxucularımıza həmi Bakını göstəririk, həmi onların toxuduğu xalçalar. Çünki xalçalar gəlir, sonra ema olunur, burada bizim qaleriyamızı nümayiş etdirilir və satılır. Və istərdik ki, onlar o hissi bizimlə birlikdə yaşasınlar, Bakıda yaşasınlar, Bakıda gəlsinlər. Sevinç Səfərova uzun müddətdə xalçaçılıqla məşğuldur. Peşəsini çox sevən toxucu xanım deyir ki, xalça toxumaqla bərabər həm də turistləri bu qədim sənət növümüzlə bağlı məlumatlandırır. Çox gündə demək olar ki, bir çox turistlərlə təməsdə oluruq, onları ilmət vurmağa öyrədirəm. Onlar çox maraqlanırlar bizim irsimizlə, xalça bizim irsimizdir, qədim irsimizdir. Və çox xoşdur mənə Azər xalçada işləmək və turistlərlə, hətta biz xaricədə getmişdik Azər xalçanı, Azər xalçalarımızı təmsil eləməyə. Bu yaxınlarda İspaniyadan gəldi, bundan qabaq Almaniyada olmuşuq, Belçikada olmuşuq. Bəzən aylarla bir xalça üzərində işləyirlər. Hər ilməni dəqiqliklə, diqqətlə və böyük sevgi ilə toxuyurlar. Xalçaçı olmaq həm də səbir, təmkin tələb edir. Onları sevindirənsə gözlərinin nurunu sərf etdikləri əl işlərinə verilən dəyərdir. Mən Kürdəmir filialından gəlmişəm. Azər xalça fəaliyyət göstərdiyi gündən mən burada toxucu vəzifəsində çalışıram və işimi də çox sevirəm. Biz bu sənədə hər zaman sevdirməliyik ki, gələcək nəsillə bir miras olaraq biz onları təqdim edə bilək. Mən Şəmkir rayonundan qatılıram. 2019-cu ildən başlamışam toxuculuğa. Başladığım illərdən də yaxşı həmişə əl işim olub. Biz indi sırf ipəyə başlamışıq. Çox qəşəng, rəngləri əlvanlı, qəşəng. Xoşumuza gəlir. Maraqlıdır, həm də sırf qadın işidir. Hazırda Azər Xalçada 636 işçi var. Onlardan 436-sı toxuculardır. Hər bir xalçaçının ən böyük arzusu isə toxuduqları xalçaların işğaldan azad edilən torpaqlarımızda sərgilənməsidir. Gülnar İlqarqızı, Zaur Həşimov, Teli Səhər.